Salam dəyərli şagirdlər, əziz abituriyentlər, hörmətli valideynlər. Mən Emil müəllim İsayev, riyaziyyat müəllimi. Bu gün yenə qarşınızda çox gözəl abituriyentlərimdən biri olan, seçilmiş tələbələrdən biri olan Məleykə ilə qarşınızdayam. Məleykə, buyur salamla bizi izləyənləri. Hamını salamlayıram. Mən Abdullazidə Məleykə. DİM-in ümumi imtahanından 605 yığmışam və bu balla Azərbaycan Fransa Universitetinin kompüter elmləri ixtisasına qəbul olmuşam və hal-hazırda orada oxuyuram. Maşallah olsun, Məleykə ilə bugün söhbətimiz əsasən riyazi yönümlü olacaq. Ümid eləyək ki, bu abituriyentlərə belə deyək də yararlı bir video olar. Bu videolar mən ümumiyyətlə Məleykə sənə bir şey deyim, ümumi olaraq bu videolar mən öz cari ilin abituriyentləri üçün çəkirəm ki, onlar sizin kimi abituriyentlərdən belə deyək də ən azından videoya baxsınlar. İndiki məsuliyyətlidirsə oturub baxacaq ki, görün Məleykə necə hazırlaşıb. Yəni bu balı toplamaqda nələr eləyib. Yəni videomuz bu xarakter, bu məna daşıyır. İndi sənə də sual verək. Buraxılış imtahanında riyaziyyatdan neçə yazmısan Məleykə? 24 düzüm olmuşdu, 95 bal yığmışdım. Blokdan da 27 düzüm olmuşdu, 126 yığmışdım belə. Aha. Bəs bu riyaziyyatdan 24 düz buraxılış imtahanında o bir səhv düşünürsən ki, onu bilmirdin, yoxsa bildiyin sual idi, yoxsa necə idi? Yox, diqqətsizlik səhv idi. Orada açıq sualda ehtimal sualı var idi. Düsturu düz yazmışdım, amma vurma əvəzinə üstəgəl eləmişdim ona görə. Bildim. Bəs ona görə yanılmac bal vermişdilər orada, yoxsa? Aha. Hardasa bu elə 100% nəticə deməkdir. Yəni məsələn mən sənə 100% kimi Məleykə neçə yazıb 100%. Yəni bilirsən necə bu elə 100% nəticəyə bərabər deməkdir. Sənin əziyyətini, zəhmətini görmüş bir müəllim kimi deyirəm ki, belə deyək də 100% nəticəyə bərabər bir nəticədir. Ha 24 düz, 24 yarım düz, 25 düz deməkdir. Məleykə, bizə ümumi bu abituriyentlərə məsləhət görə bilərsən də məncə ki, sən bu riyaziyyata gündəlik nə qədər vaxt ayırırdın, gündəlik ayırırdın, həftədə 2 dəfə ayırırdın, necə edirdin? Gündəlik mövzudan asılı idi, nə qədər o mövzunu daha yaxşı başa düşürdüm ya başa düşmürdüm, amma ümumiyyətcə ən azı 4 saat riyaziyyatı, ancaq riyaziyyata həsr elədiyim günlər olurdu. Onlara da ən azı 4-5 saat riyaziyyat oxuyurdum. Elə ən çox oxuduğum fən ümumiyyətcə riyaziyyat olurdu mənim həmişə. Gündə, həftədə də elə ancaq 2 dərs hazırlıq olurdu, amma özüm də 4-5 gün ən az oxuyurdum riyaziyyat hər gün. Məleykə, bu abituriyentlər bilirsən də bizim əsas işimiz nədir? Toplu üzərindən keçir də. Sən toplun təkcə işləyirdin, yoxsa əlavə material işləyirdin? Yəni tam necə olurdu? Əlavə material işləyirdim, çünki toplu ancaq baza biliklər üçündür və buraxılış üçün düzü kifayətdir. Düz buraxılışda da bir iki çətin sual ola bilər. Ona görə hazırlaşmaq, əlavə mənbələrdən oxumaq pis deyil buraxılış üçün. Amma ümumiyyətcə blok üçün birinci, ikinci qrupa hazırlaşan uşaqlar mütləq başqa mənbələrdən riyaziyyat üzrə suallar işləməlidirlər. Mən məsələn abituriyent dönəmində sənlə tanış olduğumuz gündən bəri məsələn mən heç vaxt səndən şikayət ünvanlamamışam da məsələn valideynə. Elə uşaq olur ki, dəfələrlə ona belə deyək də valideynə şikayət edirsən, dəfələrlə səs göndərirsən, amma yenə də xeyri olmur. Böyük ehtimal ki, xeyri olmur. Sən bəs özün necə tam olaraq belə deyək də özün çalışırdın, yoxsa məsələn belə deyək valideyn nəzarəti ilə? Məncə özün çalışırdın, amma bu uzaqdan heç soruşmamışam da bunlar səndən, maraqlıdır mənə də. Özüm çalışırdım, amma yəni mən həmişə kimsə məni məcbur eləyir, yoxsa özüm oxumayacağam, amma burada mənim valideynlərim yox, daha çox müəllimlərim məcbur eləyirdi, ona görə oxuyurdum. Aha, bəs düşünürsən ki, ay Məleykə, bu 24-25 yazmaq, istərsə də blokda yüksək nəticə toplamaq, şagird təkcə 11-ci sinifdə riyaziyyat hazırlanan gedərək bunu eləyə bilər, yoxsa 10-cu sinifdən baza olmalıdır? Sənə görə necədir, sənin fikrin? Baza mütləq olmalıdır, istənilən fəndə, istənilən fəni oxuyanda, çünki işimizi daha da rahatlaşdırır. Niyə bir dəfəlik çətin oxuyaq, əvvəlcədən rahat oxuya biləriksə. Amma təbii ki, oxumayıb 11-ci sinifdə eləmək də olar, amma o da təbii ki, həm bazası olanlardan dəfələrlə daha çox əlavə oxumaq lazımdır ki, onlarla bərabər olaq. Deməli, Məleykə, bilirsən ki, buraxılış imtahanında bizdə riyaziyyat, Azərbaycan dili və ingilis dili olur. Sən məsələn imtahana başlayanda hansı fənlə başladın yazmağa? Seçim eləmişdin əvvəlcədən özün üçün ki, mən hansından başlayacağam?
Birinci həmişə imtahanda məsləhət görərdim ki, birinci ən asan bildiyiniz və sizə rahat gələn fənlə başlamaq, qoy imtahanda çox stres yaşamayasınız. Mən incisindən başlamışdım. Çünki incisi mənə həmişə rahat gəlirdi və əvvəlcədən bilirdim. Sonradan Azərbaycan dilini yazdım, sonra da riyaziyyata keçdim. Aha, ən axırda riyaziyyata yazmışdın. Aydındır. Buraxılış imtahanında neçə bal toplamısan? 272,9. 272,9. Bəs sənin 9 buraxılış balın neçə idi? 9 232,8 idi. 232,8. Maşallah olsun, kifayət qədər yaxşı bir baldır. Yəni belə deyək də, istər gələcəkdə bu sənin belə deyək iş karyeranda, istərsə də hazırdakı sənin ixtisasın ilə bağlı sənin düşüncə tərzlərin artıq açıqdır. Yəni belə deyək də, riyazi savadlılığın yüksəkdirsə, şagirdin ümumiyyətlə məntiqi düşüncə tərzi getdikcə inkişaf edir. İnşallah magistraturada oxuyarsan, orada da biraz məntiqdə işləyərsən, biraz da daha da yaxşı olacaq. Zaten riyaziyyatı yüksək olan şagird məntiqdə də kifayət qədər çətinlik çəkmir. Məsələn, mən özüm heç vaxt məntiq sahəsi üzrə xüsusi bir dərs almamışam da. Yalnız belə deyək də, məntiqi özüm işləmişəm və ya hansı bir müəllimin yanında hazırlıqda olmamışam. Amma mənim məsələn yadıma gəlir ki, əvvəllər miqdə məntiq var idi. Məsələn, mən heç məntiq yazmadan gedib oradan 50 sualdan 49-unu yazmışdım. Yəni, heç bir məntiq yazmadan. Və ya 50 sual deyildi, orada səhv eləmirəmsə, bilməm. Əvvəlki yadımdan çıxıb. Amma yəni demək istəyirəm ki, 50 sualdan rahatlıqla yazmaq olar. Riyazi savadlığın yüksəkdirsə. Məlikə, buradan sən abituriyentlərə konkret olaraq bir məsləhət vermək istəsən, hansı məsləhəti verərsən? Və sonda da mənim abituriyentlərimə nə məsləhət görərsən? Bir ümumi abituriyentlərə məsləhətini gör. Sonda da konkret olaraq mənim hazırlığımda sən olmusan da bilirsən mənim hazırlığımı və bilirsən müəllimin dilini də başa düşürsən, bilirsən necədir. Mənim abituriyentlərimə konkret olaraq nə məsləhət görərsən? Bütün abituriyentlərə belə bir məsləhət görürəm ki, həyəcanlanmaq lazım deyil. Çünki imtahana qədər adam həyəcanlanır, amma bunun qarşısını belə sınaqlara getməklə almaq olar. Çünki mən də özüm 10-cu sinifdən bəri olaraq 11-ci sinifin sonuna qədər hər ay sınaqlar keçirilirdi, buraxılış və blok sınaqları və onlara gedirdim. Və belə-belə yavaş-yavaş həyəcanım aradan qalxırdı. Və buraxılış ərəfəsində həyəcanlanmışdım, amma imtahana girdikdə özümdə sualları gördükdə asanlığı və bunları bilirəm, bunları başa düşmüşəm görəndə həyəcan yox olur və rahat yazmaq olur. Blokda da eyni. Yəni sınaqlara getməyi sizə tövsiyə edirəm və getmirsinizsə də özünüz yəni evdə məşğul olmalısınız və bunları artıq imtahanı verən şəxslərdən soruşa bilərsiniz ki, bu necə hisslər idi və onlardan nümunə ala bilərsiniz. Ümumi isə Emil müəllimin şagirdlərinə belə deyə bilərəm ki, mənim imtahanda ən çox da qorxmadığım, riyaziyyatı görəndə həyəcanlanmadığımın bir səbəbi də odur ki, Emil müəllimin keçirdiyi sınaqlarda həmişə bu sualları görmüşəm və bu suallarla artıq əvvəlcədən tanış idim. Bilirdim bu sualları necə həll etmək lazımdır. Yəni Emil müəllimin keçirdiyi onlayn dərslər və keçirdiyi sınaqlar mənə çox böyük xeyir göstərdi, təsir elədi. Ona görə də mən Emil müəllimə təşəkkür edirəm. Çox sağ olun Məlikə. Sən də mənim çox belə deyək, potensiallı və əsas məsələ tərbiyəli, savadlı şagirdlərimdən biri olmusan. Mən səninlə həmişə qürur duyuram. Adicə təkcə bir belə deyək də riyaziyyatı öyrənən adam kimi yox da insan belə deyək də çox adama ürəyinə yatır. Ürəyinə yatırsan ki, həm məsuliyyətli, həm savadlı, həm nə bilmə, yəni səndə olan kriteriyalar çoxdur. Məsələn, mən müəllimin olaraq məsələn səni danlamışammı heç bilmirəm. Yəni xatırlamıram ki, danlamışam. Çünki o qədər məsuliyyətlisən ki, dərslərində hər zaman ona görə də uğurlusan. İnşallah ki, daim bu zəhmətinin bəhrəsini görərsən. Mən sənə gələcək karyeranda olsun, tələbəlik illərində olsun, həmişə uğurlar arzulayıram, həmişə zirvələrdə olasan, həmişə bir müəllimin olaraq mən də bu uğurları görüm, sevinim. Bu arada Məlikə qeyd etməyi unutmuşam, mənim hədəf kurslarından şagirdimdir. Orada təhsil alıb. Deməli, Məlikə sənə bol-bol uğurlar arzulayıram. Təşəkkürlər. İnşallah belə deyək də, müəllimini unutmazsan və bizi arada yada salarsan uğurlarınla. Mən bilirəm ki, sən çox uğurlu olacaqsan. Həmçinin gələcək həyatında da sənə bol-bol uğurlar arzulayıram.